Ramazan ayında oruç tutanların qidalanma rejimi adi günlerden tam fərqlənir. Həmin ayda balanslı ve keyfiyyətli qidalanmaya daha çox diqqət etmək lazımdır. Mütəxəssislər deyirlər ki, imsakta düzgün qidalandıqda gün ərzində həm su, həm də enerji balansını qorumaq olur. Yorğunluq ve halsızlık hiss edilmir. Sahurda proteinini, karbonhidratını, yağını hamısını birlikte yani dengeli bir tabak hazırlamalıdırlar. Yaxşı olar ki sahurdan sonra 30-40 dəqiqə ərzində yatmasınlar. Sonra məsləhət görülür ki sahurda çoxlu kafein qəbul etməsinlər. Ramazan ayı yaz fəslinə təsadüf etdiyindən oruç tutarkən aclıq və susuzluq daha çox hiss olunur. Ona görə də xüsusən də iftarda tərkibində maye çox olan qidalara üstünlük verilsə daha yaxşı olar. Orucu ılıq suyla başlamaq lazımdır. 1-2 stəkan su içdikdən sonra zeytun, xurma, tərəvə salatı və göy-göyərti yemək daha uyğundur. 15-20 dəqiqə fasilədən sonra isə əsas yeməklərə başlamaq olar. İftarda şirniyyat adətən yeməkdən 1-2 saat sonra qəbul edilir. Bəs mütəxəssislərin tövsiyə etdikləri qaydalara necə əməl olunur? Oruç tutanlar düzgün qidalanırlarmı? Nə qədər az qidalansın, o qədər sən çox rahat keçir orucluq dövrü. Qidaya fikir verirəm ki, yani ki, çox tutumlu xörək olmasın. Axşam orucu isti suna, sonra xurma ilə açıram, çay ilə, sonra da belə az yemək ilə. Orucu su ilə açırıq, su və xurma ilə Ramazan ayında. Amma çalışmalıyıq ki, daha az, sonrasında daha az kalorili yeməklər yeməliyik. Çünki birdən-birə bütün günü ac vəziyyətdə olub, birdən-birə ağır yeməklər də zərərli olub. Əsas meyvə yeməlisə, bir də ki, sulu yeməklər istifadə eləmək lazımdır. Qidaların kifayət qədər qəbul edilməməsi orqanizmə mənfi təsir göstərir. Müddətli aclıq bəzən hər kəs üçün uyğun deyil. Belə insanlar var ki, yaşlıdırlar, qocadırlar. Onlar ac qalanda taqətləri olmur. Xəstə insanlar var. Məsələn, həkim deyir ki, mütləq gün ərzində dərman qəbul etməlidir bu. Qidalanması olmaz. Ramazanda, məsələn, insan var, harası getmək zəruriyyəti irəli gəlir, səfərə getmək. Yəni, əgər belə zəruriyyət irəli varsa, bir günlük, iki günlük məcburdursa, başqa yolu yoxdur. Həmin günlər oruç tutmayacaq, sonra Ramazandan sonra qəza edəcək. İftardan sonra açıq havada gəzmək həzm prosesinə kömək edir, maddələr mübadiləsini sürətləndirir. Qida ilə yanaşı yuxu rejiminə də düzgün əməl olunmalıdır. Fidan Babayeva, Elçin Tağıyev, Zaur Bayramov, Tərəniz Yazadə, ASTV Xəbər.